Dostlar, kanalıma və videoma xoş gəlmisiniz. Bugün sizinlə birlikdə İbis Paint'ə şəkil çəkirik. Sən də salam de. Salam. Deməli, biz görüntü üzərində danışa-danışa İbis Paint'ə şəkil çəkəcəyik və sonunda bir-birimizə göndərəcəyik. Ən qəşəng şəkil çəkən qazanır. Okeymi? Okey. Əslində burada çox da önəmi yoxdur ki, o şəkli məsələn rəhləyəsən. Əsas odur ki, qəşəng çıxsın. İndi biz Paint'ə girək. Deməli, indi biz bura gəldik. Bura mənim İbis Paint'im gördüyünüz kimi. İndi biz burada başlayırıq şəkil çəkməyə. Hazırsan? Hazırsan? İndi hazırsan? Hə. Başlayaq onda çəkməyə. Burada sadəcə mənim ekranım görsənəcək. Yəni bu biraz pis, iyrənc bir şey oldu. Nəysə. Burada çox iyrənc gedirəm. Ay, mən şu anda bilmirəm necə gedirəm. Ev ki, Nərgizin resim çəkmə yeteneği mənimkindən müqdür. Az mənimki çox şeyə oxşadı. Sıpışıram. Dəqiq nə yadımda qalıbsa onu çəkəcəm valla. Yadımda qalıbsa yox, amma. Yəni. Tuhaha. You sure? Ay bu nədir? Ay. Xətti biraz balaca çəksəm. Elə bil ki, mən ondan tez çəkirəm. Bəzən elə olur ki, mən ondan tez çəkirəm, amma ondan daha yaxşı çəkirəm da. Belə bir mənim yeteneğim var. Şöyle bir. Bir dəfə də belə bir şey çəkmişdik. Yadıma gəlir, bir dəfə də belə bir şey çəkmişdik. Hə. Və orada mən tez qurtarıb, mən daha qəşəng eləmişdim. Yəni. Şübhəli. Kəndimə övmək kimi olmasın da. Yəni mən daha tez bitirib daha qəşəng çəkmişdim. Görək bu səfər necə olacaq burada. Boya kovasını seçək. Mən bu arada öz ağlımıza görə rəhləyə bilərik. Yəni o işdə sərbəstdik. Ya öz ağlımıza görə rəhləyə bilərik də, yəni o işdə sərbəstdik. Ay mənim üçün bu arada çox qəşəng oldu ya. Mənim üçün biraz çirkin olmuş orada. İndi kurdelenin ortasını bilsəniz bu rəngdə eləmək istəyirəm. Biraz fərqli bir şey kimi alınsın. Amma ay, heç bilsəniz cilasa oxşamır da. Mən bunu bilsəniz necə eləməliyəm. Belə buraları gilasa oxşasın. Amma narahat olmayın. İndi bacımız məsələn həll eləyəcək. İndi bunu silirik. Bilirsiniz necə eləyəcəm? Gilasın o salxımı var, belə gəlir Nərgiz. Orası qəhvəyi rəngdə olur. Hə, yoxsa yaşıl rəngdə olur. Deyəsən qəhvəyi. Ya yaşıl. Az sən mən başa düşmədim. O bir də sapı var, sapı. Orası nə rəngdə olur? Deyirəm yaşıldır, az pişirim. Az yaşıl deyil. Yaşıldır. Bir. İndi dostlar biz uzun süre düşündük, taşındıq. Buna qərar verdik ki, qəhvəyidir. Çünki həqiqətən də qəhvəyidir, əminəm. Eminim. Qəhvəyidir. Şu an onun nə mənim nə seçdiyimdən xəbəri var, nə də mənim onun seçdiyimdən xəbəri var. Yəni xəbərsiz bir şəkildə bir şeylər eləyirik. Yəni mənim çox iyrənc gedir, bu da bunu bilirəm. Mənimki əslində belə baxsa yaxşıdır. Biraz çirkin getmiş oldu. Ay mən deyim. İndi əslində mən bitirmiş durumdayım. Yəni son durum belədir, amma birisi necə? Bir şeylər əlavə eləmək istəyirəm. Bir şeylər əlavə eləyim gəlirəm. Bir şeylər şübhəli. Deməli uşaqlar, Nərgiz bitirib əslində, amma mən hələ də bitirməmişəm. Yəni biraz ulduzlar əlavə eləyirəm. İstəmirəm ki, ulduzlarım yarım qalsın, yəni ulduzlarımı tamamlamaq istəyirəm. Başa ulduzları tamamı sonra atacağım. Onsuz da bu axırıncı ulduzumu biraz qəşəng eləmək istədim. Hə. Bu şəkildə oldu. Bir dənə də ulduz əlavə eləyim. Bir dənə də ulduz əlavə eləyim. Mən ulduz əlavə eləyənə qədər siz də kanala abunə olub like atmağı unutmayın lütfən. Mən bunu çəkərsəm şübhəli, çəkərkən siz də ya videonu dayandırıb ya da video baxaraqdan kanalıma abunə olub like atmağı unutmayın lütfən. Neyse, mənimki də bitdi demək olar. İndi uşaqlar, mən çəkdiyim budur, amma çox pis bir şey oldu. Nərgizin elədiyi bilmirəm necə oldu, amma bir anlıq silindi getdi də, yəni. Birdən-birə öz-özünə silindi. İndi Nərgiz xanımı gözləyirik ki, Tez bir zamanda inşallah yenə eynisini çəkib qurtarar. İndi onu gözləyirəm əlbəttə ki. Görək tez bir zamanda çəkib qurtaracaq. Ona qədər də videonu dayandırıram ki, yəni sizin üçün çox ürək sıxıcı bir şey olmasın. Yenə də deyirəm, kanalıma abunə olub like atmağı da unutmayın bu sırada. Biz çəkdik, qurtardıq. Bu mənimkidir. Bu isə Nərgiz xanımınkidir. Bu arada Nərgiz mülk çəkib. Nə qədər rəhləməsə də o qədər qəşəng çəkib ki, yəni bayıldım. Bayıldım. Deməli, Nərgiz xanım, mənim çəkdiyimə 10 üzərindən kaç puan? 10 üzərindən səninkidə 10 vermək istəyirəm. Mən də sənin üçün 10 vermək istəyirəm. Həqiqətən, yəni o mənə 10 verdi deyə mən onun üçün 10 vermirəm. Amma həqiqətən də çox qəşəng çəkib. Məsələn, mən bu kurdelanın şəxsdə lent kimi detayını çəkməmişəm. Bu qıraqdakı necə seçib, onu bilmirəm. Çox qəşəng çəkib. Bir də yəni çox qəşəng çəkib. Kurdelasını aşırı qəşəng çəkib. Mənim gördüyünüz kimi Mərcan qəşəng çəkib. Bayıldım. Son dərəcə mülkdür məncə. Yəni çox təşəkkür edirəm. Səninki də çox qəşəngdir. Sən ulduzların falan rəngləmə çox qəşəngdir. Məncə ulduz çox minnoş görsənir. Məncə ulduz çox minnoş görsənir. Amma məncə səninki də çox qəşəngdir. Böylece dostlar bir videomuzun daha sonuna geldik. Ama gözdə şəkili də göstərim də. Eğer ki bizim çəkdiklərimiz məsələn budur, şəkil budur. Sizə kiminki daha çox oxşuyub? Məncə Nərgizinki daha çox oxşuyub. Çünki o məsələn bu lent detayını çəkib. Amma mən çəkməmişəm. Bir də biz bir də o cilasların bitişdirib, çünki zaten şəkildə də bitişikdir. Amma ayrı çəkmişəm. Məncə çox qəşəngdir. Bəli dostlar, beləcə bir videomuzun daha sonuna gəldik. Sən də sağ ol de. Sağ olun. Sizi öptüm buradan. Sağ olun bu videonu izlədiyiniz üçün. Yeniden deyirəm, kanala abunə olub like atmağı da unutmayın. Digər Ibis Paint videosu üçün görüşərik.